Bugün bizim aziz dostumuz, bacımız, milletimizin fədailərindən biri, gözəl bayramlının anım günüdür. Yaşasaydım bugün toplanıp yubileyini qeyd edəcəkdim. Ama çok təəssüf, gözəl xanım bizi, vətənini, milletini çok tez tərk etdi. Haq dünyasına qovuşdu. Gözəl bayramlı zahirən təbii görünən ölümlə dünyadan köçsə də, amma bizim qətiyyən şübhəmiz yoxdur ki, Gözəl xanım bu rejimin qurbanlarından biridir. Gözəl bayramlı xəstə idi. Gürcüstanda müalicə olunurdu. Hər kəs bunu bilir. Dəfələrlə əməliyyat olunmuşdu. Növbəti dəfə müalicədən qayıdan zaman namərdlər onun çantasına pul atıb, xalq cəbhəsinə qarşı növbəti bir uydurma cinayət işini başlatmaq üçün onu həbs etdilər. Həbs etdilər və Gözəl Bayramlını müalicəsiz qoydular. Çantasında olan dərmanları ona vermədilər. Reseptlərini bizə vermədilər ki, yenisini alıb verək. Aylarla Gözəl Bayramlını ciddi müalicəyə ehtiyacı olan insanı müalicəsiz qoymaq nə deməkdir? İnsanı şuurlu şəkildə məhv eləmək deyilmi? Biz bunun fərqindəyik. Gözəl bayramlı həmin o anti-insani münasibətin nəticəsində ardıcıl, sistemli, məqsəd yönlü addım-addım öldürüldü. Birdən öldürülmədi. Amma tədricən, hər ay biraz, hər gün biraz həyatına son verildi. Əslində, Gözəl xanım faktiki bizləri 5 il bundan öncə tərk edib. O şərlənəndə şərləndi, atdılar həbsxanaya, 2 il həbsxanada. Ancaq o zaman buraxdılar ki, artıq xərçəng irəlləmiş mərhələdə. Çıxandan heç gözü açılmadı ki, müalicə, müayinə, burada yenə də müayinələrini dolaşdırdılar. Xaricilər müalicəsini təşkil etdik, amma gec oldu. Artıq həbsxanadan çıxanda gec imiş. Deməli, o zaman Gözəl Bayramlını ailəsinə, dostlarına verdilər ki, əmin oldular ki, yaşamayacaq. Və Gözəl Bayramlı bir ildən artıq çəkən müalicədən sonra əbədi olaraq gözlərini yumdu. Və bizim digər əqidə dostlarımızın hansılar ki, Azərbaycan amalını görmədən, o amalın gerçəkləşməsini yaşamadan dünyasını dəyişiblər, o sıraya qoşuldu. Gözəl xanımın, digər əqidə dostlarımızın dərdi, qüssəsi hamımız üçün ağırdır. Çünki vətən üçün, millət üçün yaşanmış bir ömür yarıda qırıldı və o amala ki, həyat həsr olunmuşdu, o amal gerçəkləşmədi. Çox təəssüf. Onun sağlığında gerçəkləşmədi. O bunu görə bilmədi. Gözəl bayramlı kim idi və nəyə görə bu qədər sevilir? Sovet İttifaqının son illərində Gözəl bayramlı böyük kariyera irəliləyişində olan perspektivli bir gənc idi. Heç 30 yaşı yox idi. Böyük bir müəssisənin rəhbərlərindən biri idi, direktor müavini idi. Xalq hərəkatı başlayanda tərəddüd etmədən hərəkata qoşuldu. Bir anda tərəddüd etmədən işini, kariyerasını, perspektivlərini, xalq hərəkatının amallarına, Azərbaycanın müstəqilliyi, sonra da demokratikləşməsi amalına qurban verdi. Mən indi oturub Gözəl xanımın həyatını xatırlayanda görürəm ki, heç Gözəl xanım özü üçün yaşamayıb. Tam 30 ilini millətin, vətənin mübarizəsinə həsr eləyib. Tam 30 il həyatını, 30 da az oldu onun həyatı. Onun 30 ilini vətən millət üçün savaşdı. Harada işin çətini var idisə, Gözəl bayramlı ora can atırdı. Harada xüsusi cəsarət tələb eləyən iş vardısa,
Gözəl Bayramlı orada olardı. Gözəl Bayramlı həm cəsarəti ilə, ləyaqəti ilə, təvəzzükarlığı ilə, sadəliyi ilə xalqımızın rəğbətini qazanmışdı. Cəbhəçilər üçün bir örnək, bir simvol yarada bilmişdi. Bugün bizim hamımız üçün bir təsəlli var ki, Gözəl xanım gözəl bir ad qoyub gedib bu dünyadan. Hər adama nəsib olmur. Minlərin, yüz minlərin rəğbətlə, hörmətlə andığı bir insan kimi yaşamaq. Hər adama nəsib olmur ki, böyük bir davanın yolçuları səni özünə örnək görsünlər, səni özünə simvol görsünlər, səndən güc alsınlar. Gücləri, taqətləri azalanda səni xatırlayıb daha güclü olsunlar. Bu hər adama müəssər olmur. Hər adama müəssər olmur ki, ömrünün sonuna kimi ləyaqətlə yaşasın, alın açıq yaşasın, hər cür imtinalara hazır olsun, amalını, əqidəsini hər şeydən üstün tutsun. Budur bizim təsəllimiz və bir də inamımız var. İnamımız var ki, təkcə Gözəl xanımın yox, bu yolda nakam dünyasını dəyişmiş, arzuladığı Azərbaycanı reallıqda görə bilməmiş. Elə bir Azərbaycanı ki, orada hər kəsin hüquqları qorunur, hər kəs qanun qarşısında bərabərdir, hər kəs özünü reallaşdıra bilir, hər kəs cinayətkarlıqdan da, yoxsulluqdan da, kimsəsizlikdən də sığortalanıb, elə bir dövlət qurulub ki, bütün vətəndaşlarını qucaqlayır. Bax, belə bir arzularımızda olan Azərbaycanı görmədən, bu dünyadan köçmüş çoxlu sayda əqidədaşlarımız var. İnanırıq ki, başda Əbülfəz Elçibəy olmaqla, Həsən Kərimov, Gözəl Bayramlı, Tofiq Qasımov, Hikmət Hadzadə, Qurğun Əyyub, Məşəd Vaqif və çoxlu sayda İbrahim İbrahimli və çoxlu sayda saymaqla bitməyən əzizlərimiz, vətən millət fədailəri, təpədən dırnağa vətən millət sevgisi ilə yoğrulmuş yaşayan əqidə insanlarının ruhunu bir gün şad eləyə biləcəyik. Ona inanırıq biz. İnanırıq ki, biz bu yolda yürüyənlər qarşımızdakı bütün maneələri aşacağıq. Bizi bu yolda həm də bu yolu öz iradəsindən asılı olmayaraq yarımçıq tərk etmiş, haq dünyasına qovuşmuş əqidə dostlarımızın qarşısındakı məsuliyyət bizi möhkəmləndirəcək. Biz onların qarşısında məsuliyyət hiss eləyirik. Bu yol yarımçıq qala bilməz. Azərbaycan Xalq Hərəkatının yüz minlərlə üzvü, Azərbaycan sevdası ilə azadlıq meydanını dolduran o millət, dünyada ilin xalqı ola bilmiş o millət, sonradan da Azərbaycanın demokratikləşməsi üçün hər cür məhrumiyyətlərə sinə gərib, hər cür imtinalara imza atmış, hər cür ləyaqətli davranışların müəllif olmuş cəbhəçilər bu mübarizədə yarımçıq dura bilməzlər. Bu mübarizə mütləq qələbə ilə nəticələnəcək və bir gün indi haqq dünyasında olan böyük əqidə dostlarımızın ruhunu şad eləyə biləcəyik. Allah Gözəl Bayramlıya, Milli Azadlıq Hərəkatının iştirakçısı olub dünyasını dəyişmiş əzizlərimizə, Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş igid gənclərimizə rəhmət eləsin. Onları şad olsun. Amin. Fatih.